Bugün 38 ailə üçün xüsusi gündür. Onlar 32 ildən sonra Şuşaya qayıtmağın sevincini yaşayırlar. 136 nəfərdən ibarət köç kərvanı səhər saatlarında doğma yurda yola düşüb. Qürur və sevinç dolu günləri mərhələ-mərhələ hər bir Şuşalı yaşayacaq. Bu ayın sonu gələn ayın əvvəlinə qədər şəhərə 370 ailənin, 1450 nəfərin köçürülməsi planlaşdırılır. 92-ci ildə Şuşadan məcburi köçkün düşənlər. Anar Muradov Şuşada doğulub, boya başa çatıb. İllərlə orada bərbər kimi çalışıb. Ən böyük arzusu da yenidən o torpaqlara qayıdıb işini davam etdirməkdir. 32 ildir vətən həsrəti ilə yaşayan həmsöhbətim deyir ki, Şuşanın işğaldan azad ediləcəyinə hər zaman inanıb. Bəli, elə də oldu. İndi azad Şuşanın həyatında yeni dövr başlayır. Artıq bu qədim şəhərimiz yenə öz sakinlərinə qucaq açır. Muradovlar ailəsi də Şuşaya qayıdanlar arasındadır. Budur, köç üçün tam hazırdılar. 32 ildir məcburi köçkünüydük. İndi şükür, Şuşamıza qayıdacaq, vətənimizə qayıdacaq. Allah heç kimə məcburi köçkünlük görsətməsin. Mənim həddim hududum yoxdur. Sevincimdən dəqiqə onu bilən yaşayır. Oradan gələndə 15 nəfər gəlmişdi, indi gedəndə 5 nəfər gedirik. İndi onun da özü, şükür bugünə ki, vətən torpaq azaddır. Sağ ol, çox mübarək evəşiyiniz. Sağ ol. Vaxt vədə gəlib çatdı. Şuşaya növbəti köç reallaşır. Muradovlar ailəsinin timsalında 38 ailənin ötüb keçən illərinin həsrətini bugün yurda dönüşün xoşbəxtliyə əvəz edir. Daha vətəndə yurt həsrəti yoxdur. Bundan böyük xoşbəxtlik varmı deyir Şuşalılar? Sevincimin həddi hüdudu yoxdur. Cavan vaxtı çıxmışdım, şəhid bağışlayam. İndi Şuşaya qayıdıram qardaşımla, övladlarımla, nəvələrimlə, nəticəmlə. Ən böyük sevincimdir həyatda. Bundan böyük sevinc ola bilməz. Allah arxada qalan Şuşallara da, bütün köçkünlərə də qismət eləsin, bax, bugün köçməyə. Bir övladım var, oğlumla gedirəm. İnşallah oğlumun da xeyir işini, toyunu orada eləyəcəm. Sizlər üçün də olsunuz, sizə də qismət olsun. Bütün elim, günüm, obam, hamısı sevinsin. Şuşa küçələrində uşaqlar qaçıb əylənəcək, gülüşləri ilə hər yana səs salacaqlar. Ata-analarının böyüyüb başa çatdığı torpaqda yaşayacaqlar. Onlar Şuşada qrup yaradacaq və sonrakı nəsillərə əmanət qoyacaqlar. Mənim 11 yaşım vardı Şuşadan çıxanda. İndi 43 yaşımda qayıdıram. Yəni, uşaqlıq xatirələri qalıbdı ancaq ağlımda. Şükür bugünümüzə, artıq Şuşamız azaddır. Şuşamıza gedirik və oranı göz bəbəyi kimi qoruyacaq inşallah. Sevincimiz çox, həddindən artıq çoxdur. Çox xoşbəxtdik ki, biz gedib yenidən Şuşada yaşayırıq. Çox xoşbəxt ki, artıq vətənimizə qayıdırıq. Allah hamınıza can sağlığı versin. Hamılıqla sizi Şuşada gözləyirik. İnşallah ki, doğma elimizdə, obamızda görüşərik. İllər sonra vətən torpağı köç kərvanını sevinclə qarşılayır. Ötən həftə ilk mərhələdə Şuşaya 20 ailə 88 nəfər köçürülüb. Bugün isə 38 ailə 136 nəfərdən ibarət köç kərvanı doğma yurda yola salındı. Qayıdış sevincini mərhələ-mərhələ hər bir Şuşalı yaşayacaq. Bu ayın sonu gələn ayın əvvəlinə qədər Şuşaya 370 ailənin 1450 nəfərin köçürülməsi planlaşdırılır. Şuşa təkcə Şuşalılar üçün deyil, hər bir Azərbaycanlı üçün doğmadır, qiymətlidir. Zəfər bayrağımız Şuşanın səmasında əsrlər boyu dalğalanmağa davam edəcək. Vüsal Arifsoy, İlgün Heydərov, Rəşidə Zülfüqarova, AzTV Xəbər.